Milli Məclisin bugün keçirilən iclasında pensiya yaşı məsələsinə toxunulub. Unikalorq sayt xəbər verir ki, Millət Vəkili Qudrət Həsənquliyev pensiya yaşının aşağı salınması təklifi ilə çıxış edib. O qeyd edib ki, ölkə üzrə kişilərin 47%-i 65 yaşa güclə çatır. Həqiqətən də bu ciddi düşünüləsi rəqəmdir. Bu onu deməyə əsas verir ki, biz pensiya yaşını mütləq şəkildə aşağı salmalıyıq ki, heç olmasa 47% kişi 2-3 il pensiya ala bilsin. Bu məsələ gündəmə gətirilməli və öz həllini tapmalıdır deyə Qudrət Həsənquliyev açıqlama verib.